kendimi yıkıyorsun kendine günah. Onu da gəlin gördüm nə isə atdılar. Dedim gəlin atasını çağırın ki, tez gəmənə apar. O da getdi. Bir də nə isə bir də möhkəm atılanda qonşu qudan da yanımda idi. Dedim az gəl qonşuya atdıq. Atdamaqla heç elə inəyə zada otu tez tulladım bura, heç çıxmaqla gəldi düşdü. Nə tərəy, bax belə dəhşət düşdü. Dedim az tez girdik onların badvalları vardı. Girdik onlara da bax belə danı. Təxmini nə qədər zərər dəyibsən, nəyiniz tələf olub? Bax, elə bax, bura dağılıb, bala, bax, oranı gör, nə hala salıb. O evim, ev, onu, bax, onu, keyvanım öldürür. Keyvan ölüb? Hə, pəncərələrimi təmiz, 2-3 dənə pəncərəmi qırıb, bir oradan bir baxın, təmiz, belə nə təsir gəlsə, gedək güclə götdü, qoydu. Biraz da diri ilan çayan gələcək. Evin patoloku səsləyir. Patoloku təmiz tökülüb, nə bəyəm, deyə ha, bura, bura təmiz statdan çıxır. Deməli gün orta saatdan var. Hə, saat 11:20 dəqiqə vardı. Xeyli atdılar. Adınız hanınız nədir? Səmədabaz Ümürü. Cavanşir qızı. Deməli saat neçə radələrində bu ermənilər atıbdı bura? Saat 4-ün yarısı olardı. Orada uzanmışdım. Gördüm mazək gəldi. Çıxdım çəpərin ayağına. Yoldaş var idi. Dedi döyüş bərk idi. Mən çıxdım mayına. Arası bir 20 dəqiqə keçməmiş. Gördüm bir dənə. Gəlsə gəldi düşdü bura. Dağıldı. Orda mən bir 20 dəqiqədən sonra deyim ki, baxım görməli gəldim ki, bal ölübdü, iki kişi yaralanıbdı. Ondan sonra qəlpə dağılıb dərvazanın ağzına, gəlib qonşuya düşüb. Baxdım, sonra qayıtdım. Qaydandan sonra gördüm, gəlib bura düşüb. Uşaqlar da yox idi evdə, özüm burada oturmuşdum. Yoldaş dedi ki, gəbəri atırlar. Gəldi xırmanın qabanı ikisi düşdü, biri bura düşdü. Kəndi haradasa bir 10 dənə, 15 dənə düşdü. Bəs təxmini tələfatın miqdarı nə qədər, sizə nə qədər ziyan deyib, yəni evlə bir yerdə? Mənim çöngəmin haradasa 150 küləti var idi, çöngəl güyələr də gördüm, yaralı güyələrdir, malicə elətdirirəm. Haradasa bir 2000-3000 deyib. Yəni, ehtimal varmı ki, yenə də yəni, atalar? Vallahi nə bilim, bilmirəm, dəqiq bilmirəm. Bəs təhlükəsiz baxımdan, yəni təhlükəsiz yerlərə ailəni köçürtməklə bağlı? Uşaqları çıxartmışdım, özüm qalmışdım evdə.